Vaginoplastika əməliyyatı zamanı hansı risklər mövcuddur? Vaginoplastika əməliyyatı uşaqlıq yolunda aparılan bir estetik əməliyyatdır. Uşaqlıq yolunun ön divarı sidik kisəsinin arxa divarı ilə, uşaqlıq yolunun arxa divarı isə düz bağırsağın ön divarı ilə birləşmiş, intim birləşmiş bir orqandır. Və bu zonada aparılan əməliyyatlar zamanı sidik kisəsi və düz bağırsağın çox ciddi zədələnmələri ilə özünü göstərə bilər. Ona görə də müraciət etdiyiniz zaman həkimin keçdiyi yola, keçdiyi məktəbə və təcrübəsinə xüsusi diqqət yetirməlisiniz və araşdırmalısınız. Vaginoplastika əməliyyatı üçün bizlərə müraciət edə bilərsiniz.